Mən sən boyda ucalıqda dağ zirvəsi tanımıram. Uca dağın ucasısan, zirvələrin zirvəsisən. Sənin kimi tarixlərdə yaşayacaq yer əvəzi, göy əvəzi tanımıram. Mənim uca tariximdə zirvələrin əvəzisən. Tarix boyu ön cəbhədə, səngərdəsən. Hər il, hər ay, hər gün, hər dəm tarix boyu meydandasan. Millətimin ürəyində nəsil-nəsil göyərən ilk məhəbbətsən. Sən nağla, əfsanəyə çevrilmiş bir həqiqətsən. Qəlbimizin içindəsən, dilimizin ucundasan. Dastandasan, layladasan, nəğmədəsən, şeirdəsən. Azərbaycan dünyasının hər yerində, hər yerdəsən. Prezidentin uca fəxri kürsüsündə əbədisən dədə Heydər. Xalqım üçün əbədidir seçdiyin yol, qoyduğun yol dədə Heydər.